Məsələn, deyək ki, xəstələnmək ifadəsidən, haçansa kimsə buna xəstələnmək deyibdir, nəyəsə görə və hamı bilinçsiz şəkildə bunu təkrar eləyir. Və yaxud təzəlikdə bir video paylaşmışdım, onun altında yazmışdılar ki, bəlkə siz də eşitmisiniz, paltar olmaq. Yəni belə bir ifadə də var ki, paltar olmuşam. Mən universitetdə oxuyanda eşitmişdim və nə olduğunu da bilməmişdim. Gəlib evdə bacım məndən 3 yaş böyük idi. Bacıma soruşmuşdum ki, bacım medinstitutda oxuyurdu. Mən də universitetdə oxuyan vaxtım o nə deməkdir? Yəni göy bilmiş kimi aparmışdım özümü, amma bilməmişdim nə deməkdir. Ondan sonra bilmişdim. Yəni həqiqətən bəzi bölgələrimizdə elə deyil. Hə, yəni ki, məsələn, onun düzdür mən belə lap dərindən onu araşdırmamışam ki, niyə elə deyilibdir. Bəlkə bu videonu dinləyənlər bilirsə elə bu haqqda paylaşa bilərlər ki, yəni hardansa gəlir də bu ifadə. Amma bunu bir sorğulamaq lazımdır. O dövrdən gəlir. Hə, kimsə nə zamansa gizlətmək üçün, nəsə hansısa məqsədlə bunu deyibsə, biz də bunu sorğulamadan davam etdirməməliyik. Yəni anaların da qorxusu buradan irəli gəlir.